Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə hündür quru bir ərazidə belə bir gözəl 3 mərtəbəli həyət evi çəkib göstərəcəm. İnşallah belə güneşli qarlı havada davam etdirirəm. Ola bilər ki, bir balaca səsimizdə düşməz olar. Bura evimizin giriş qapısıdır. Bu darvaza biraz qabağa çəkilməlidir. Ev sahibinin deməsinə görə belə bir gözəl həyəti var. 5 sotun üzərində evimiz tikilmişdir. Belə gözəl mənzərəli quru bir ərazidir, bir yerdə. Hal-hazırda evimizin həyətini tam olaraq çəkib sizə təqdim edirəm. Belə bir həyəti var. Görürsünüz dostlar. Daxil oluruq evimizə. Pilləkənlər vasitəsilə qalxırıq evimizin birinci mərtəbəsində dostlar. Çalışıb qısa bir video ilə bu evi sizə təqdim edim. Belə bir dəhlizi vardır, daxil oluruq. Bu isə evimizin ümumi giriş qapısıdır. Daxil oluruq evimizə. Deməli dostlar, daxil olduq evimizə. Evimiz 3 mərtəbədən, 12 otaqdan ibarətdir. Hal-hazırda evimizin dəhliz hissəsindəyik. Bu isə 2-ci mərtəbəyə qalxan pilləkənlərdir. Bura evimizin belə bir qonaq otağını var. Təqdim edirəm. Buyurun. Burada belə bir yataq otağı birinci mərtəbədə mövcuddur. Digər ikinci belə bir yataq otağını çəkirəm. Göylər də qəşəng düşsün. Bura evimizin belə bir mətbəx hissəsini sizə təqdim edirəm. Mətbəx boya baş yığılmışdır. Evimiz tam yaşayışlıdır. Hal-hazırda görürsünüz, aksesuarlar quraşdırılıb, işıq, qaz, su daimidir. Tam işlək vəziyyətdədir. Ümumi kanalizasiya sistemi mövcuddur. Keçiş digər. Dostlar, dəhlizdən sağ tərəfdə belə bir ümumi sanitar qovşağını sizə təqdim edirəm. Bura ayaq yoludur. Burada isə belə bir sanitar qovşağı mövcuddur. Hamam. Deməli, evimizin dəhliz hissəsindən ümumi giriş qapısını təqdim edirəm. Bura isə 2-ci mərtəbəyə qalxan pilləkənlərdir. Qalxırıq 2-ci mərtəbəyə. Çalışıram ki, qısa videonu təqdim edim sizə. Dostlar, daxil olduq evimizin 3-cü mərtəbəsinə. Belə böyük, belə bir foyesi var. Evimiz çox genişdir. Sahəsi çox böyükdür. Otaqların sahəsi çoxdur. Mən isə çalışıram sizə qısa bir vaxt ərzində evimizi təqdim edim. Buradan deməli balkonda çıxış var. Balkondan bütün masajır görünür. Burada belə bir otağımız mövcuddur. Bura 3-cü mərtəbənin ayaq yolusu. Bura isə ümumi sanitar qovşağı, hamam hissəsi. Bura 3-cü mərtəbəyə aid belə bir yataq otağı. Uşaq yataq otağıdır. Hal-hazırda uşaqlar burada yaşayır. Bura isə digər 2-ci yataq otağı təqdim edirəm. Dostlar, evimizi 3 otaqdan 3 mərtəbəlidir. Birinci mərtəbəsini çəkmədən hal-hazırda orada kirayə yaşayır. 2-ci mərtəbədən çəkilişə başladım. Burası 3-cü mərtəbədir. Tam başa çatdırıram. Deməli dostlar, evimiz yenə deyirəm 3 mərtəbədən ibarətdir. Birinci mərtəbəni çəkmədim. Orada yaşayış var. Kirayə yaşayır. 12 otaqdan ibarətdir. Evimiz ev sahibi tərəfindən 175 min manata deyilir. Real alıcı olarsa ev sahibi tərəfindən deməli endirim olacaqdır. Evimiz yerləşir hündür quru bir ərazidə, Masazırın ən görkəmli bir yerində. Sağ olun, əgər sizin də belə obyektiniz, mülkünüz, mənziliniz, eviniz varsa, bizə dərhal məlumat verə bilərsiniz. Biz də öz növbəsində sizin mülkünüzü, obyektinizi, mənzilinizi çəkib, internet saytlarında işıqlandırma ilə satışına nail ola bilərik. Sağ olun, Allah satanı da, alanı da xeyir versin.